yuhu. Biri var imiş, biri yok imiş. Qədim zamanlarda bir padşah var imiş. Bu padşah o qədər zülümkarmış ki, cəmaat onun əlindən lap təngə gəlibmiş. Padşah öz tutduğu əməlləri bildiyinə görə, həmişə cəmaatdan qorxun-qorxun gəzərmiş. Başının üstündən bir sərçə də uçanda elə bilərmiş ki, düşməndir. Bütün fikri-zikri özünü qorumaqmış. Bir gün padşah yuxuda görür ki, onu götürüb atırlar dəyirmanın boğazına. Qolu ayağı sınır, bədəni də suda axı-axı gedir. Yuxudan ayılıb öz-özünə ürək-dirək verir ki, yəqin məni qara basır. Səhərisi gün gecə yatanda yenə həmin yuxunu görür, bərk qorxur. Səhər açılan kimi vəzir vəkili bütün əyanları çağırıb yuxunu onlara söyləyir. Yuxunu hərə bir cür yozur. Axırda bütün falçıları çağırırlar. Qoca bir falçı fala baxıb deyir, Padşah sağ olsun, sənin taxt-tacın əlindən çıxacaq, özün də aləmdə rüsvay olacaqsan. Padşah çox götür qoydan sonra bu fikrə gəlir ki, taxt-tacdan əl çəkib bir gübrət ölkəyə getsin. Bəlkə cəmaatın nəzərində rüsvay olmasın. Odur ki, arvadını, iki oğlunu götürüb bir gecə xəlvətcə qaçır. Bunlar çox gedirlər, az dayanırlar, az gedib çox dayanırlar, axırda bir meşəyə yetişirlər. Qaranlıq qarışdığına görə meşədə qalırlar. Gecənin bir vaxtı bunların yanına bir kişi gəlib yalvarır ki, bizim karvanımız bu yaxınlarda mənzil salıb. Yanımızda bir hamilə arvad var, ağrı çəkir. Bizdən utanır, doğa bilmir. Arvadına izin ver, o doğana kimi gedib onun yanında otursun. Padşah razı olur. Kişi arvadı götürüb karvana sarı gedir. Aradan xeyli keçir. Padşah ha gözləyir, görür ki arvad gəlmir. Axırda uşaqların əlindən tutub, arvadını çağırmağa gedir. Nə qədər axtarırsa, arvadını tapa bilmir. Nə karvan, nə arvad, elə bil bunlar yuxuymuş. Lələ köçüb, yurdu qalıb. Qərəz padşah arvadından əlini üzüb, iki oğlunun əlindən tutur və fikirli-fikirli yol getməyə başlayır. Bir müddət gedəndən sonra uşaqların biri geridə qalır. Bir canavar uşağı ağzına alıb qaçır. Padşah nə qədər edirsə, uşağı canavarın ağzından ala bilmir. Xoşbəxtlikdən uzaqdan bir ovçu bunu görür. Canavar oradan keçəndə ovçu onu vurub uşağı ölümdən qurtarır. Sonra evinə gətirib yaralarına məlhəm qoyub sağaldır. Bu əhvalatdan padşahın xəbəri olmur. O elə bilir ki, canavar uşağı yedi. Müxtəsər, padşah əlacsız qalıb, o biri oğlu ilə getməyə başlayır. Gəlib böyük bir çayın qırağına çatırlar. Çaydan keçəndə o biri uşağı da su axıdıb aparır. Padşah nə qədər çalışırsa, uşağı tuta bilmir. Uzaqda qoca bir kişi dəyirmana su açırmış. Bir də görür ki, suda bir uşaq axır, tez onu tutub kənara çıxardır. Sonra evinə aparıb, özünə oğulluğa götürür. Biçare padşahın əli, taxt tacından, arvadından, övladlarından üzülür. Düzün ortasında tək tənha qalır və öz-özünə deyir, Atalar yaxşı deyib, nə əkərsən, onu da biçərsən. Mən cəmaata zülm etməsəydim, indi başıma da bu işlər gəlməzdi. Padşah çox pərişan dayanıb, tutduğu əməllərdən peşman olur. Elə bu vaxt bir də görür ki, bir nurani qoca buna sarı gəlir. Qoca yaxınlaşıb salam verir. Padşah qocanın salamına cavab verir, başını aşağı salır. Qoca deyir, Ey qərib, görürəm çox bikefsən. De görüm, dərdin nədir? Padşah cavab verir. Ey qoca, sən mənim dərdimə çarə edə bilməzsən. Kişi əl çəkmir ki, gərək dərdini deyəsən. Padşah başına gələn hadisələri əvvəldən axıra kimi söyləyir. Kişi deyir, ey padşah, sən xalqı zülm etdiyinə görə işin dolaşığı düşüb. Əhd elə ki, bu dəfə padşah olsan, heç kimə zülm etməyəcəksən. Həm də fağır füqaranın, kasıb küsubun, əlsiz ayaqsızların qarnını doyduracaqsan. Qoca sözünü tamam edib, yox olur. Padşah ha baxır, görür qoca yoxdur. Elə bil yuxu görürmüş. Tez barmağını dişləyir ki, ayılsın. Amma anlayır ki, bu nurani bir qocaymış. Odur ki, qocanın dediyi kimi sidq ürəklə əhd edir. Sonra başlayır yol getməyə.
gedir bir şəhərə çatır. Demə bu şəhərin padşahı yenicə ölübmüş. Padşahı dəfn edəndən sonra adətlərinə görə cəmaat yığılıb dövlət quşu uçurdular. Quş o saat gəlib padşahın başına qonur. Bunu görəndə vəzir vəkil hayküy salır ki, yox, bu səhv olub. Dilənçidən padşah olmaz, o məmləkəti idarə edə bilməz. Odur ki, quşu bir də uçurdular. Quş havada o yana, bu yana dolanıb, yenə padşahın başına qonur. Üçüncü dəfə quşu yenə uçurdular. Bu dəfə də gəlib həmin adamın başına qonur. Axırda əlacları kəsilib, bu kişini özlərinə padşah seçirlər. Padşah bu səfər taxta çıxandan sonra öz əhdini yerinə yetirir. Harda kasıb küsub varsa, ona qızıldan gümüşdən verib yola salır. Bir gün padşah öz qoşunu ilə ova çıxır. Yolda qabağına bir ovçu ilə cırıq yırtıq paltarda bir uşaq çıxır. Padşah atının başını saxlayıb, bunlardan kim olduqlarını soruşur. Qoca deyir, padşah sağ olsun, mən kasıb bir ovçuyam, quşdan zaddan vurub bir təhər dolanıram. Yanımdakı da yetim uşaqdır, baxanı yoxdur, onu da yanımda saxlayıram. Padşah görür ki, bu uşaq zirək, həm də qəşəngdir. Deyir, qoca, görürəm sən kasıbsan, bu uşağa baxmaq sənə çətindir. Gəl uşağı ver aparım, ilxıdə atlara qarovul çəksin. Padşah kişiyə bir ovuc qızıl verir. Kişi razı olub, uşağı padşaha verir. Padşah xeyli gəzib, çoxlu ov ovlayır. Qaydanda yolda bir dəyirmanın yanında atlardan düşüb, bir az dinclərini almağa başlayırlar. Padşah yerə dirsək vurub, uzanır. Bir də görür ki, bir cavan uşaq yekə bir dəyirman daşını dığırlaya-dığırlaya gətirir. Baxır ki, bu daşı onun pəhlivanları yerindən güclə tərpədə bilər. Amma bu uşaq elə bil top oynadır. Uşaq həm də çox gözəl idi. Padşahın xoşuna gəlir. Dəyirmançını yanına çağırtdırıb, uşağın kim olduğunu xəbər alır. Kişi deyir, padşah sağ olsun, bu bir yetim uşağı idi. Gətirib özümə oğul eləmişəm. Padşah dəyirmançıya da xeyli qızıl verib, bu uşağı da alır. Padşah hər iki uşağı gətirir öz imarətinə. Xidmətçilərə də tapşırır ki, onlara yaxşı qulluq etsinlər. Bəli, aylar, günlər gəlib keçir. Bir gün padşahın şəhərinə bir karvan gəlir. Karvanbaşı bir qədər qiymətli şeylərdən padşaha hədiyə göndərir. Padşah da karvanbaşını axşama qonaq çağırır. Karvanbaşı padşahdan rica edir ki, bir iki nəfər qarovul göndərsin ki, karvana oğru əyri dəyməsin. Padşah satın aldığı iki cavan qulluqçusuna əmr edir ki, gedib karvana qarovul çəksinlər. Bu iki nəfər gedib, kervanın yanında qurulmuş çadırın yanında başlayırlar qarovul çəkməyə. Gecənin bir vaxtı qarovulçulardan biri deyir, qardaş, gəl başımıza gələn əhvalatları danışaq ki, yuxumuz gəlməsin. Qarovulçulardan biri başlayır, mənim atam padşah idi. Bir gün gecə yatanda bir qorxulu yuxu görür. Falçılar yuxunu yozurlar ki, padşahın taxtı talan olacaq. Cəmaatı da ondan üz döndərəcəklər. Odur ki, atam bu xətadan canını qurtarmaq üçün taxt tacdan əl çəkib, uşaqlarını, arvadını götürüb, özgə bir vilayətə gedir. Yolda bir karvana rast gəlir. Karvanbaşı atamı aldadıb, anamı götürüb qaçır. İkinci qarovulçu bu sözləri eşidən kimi, oğlanı qucaqlayıb deyir, sən mənim qardaşımsan, mən də həmin padşahın oğluyam. Demə çadırın içindəki arvad, elə bu uşaqların anasıymış. O da həmin sözləri eşidirmiş. Odur ki, yürüb bunları qucaqlayır. Ey mənim əziz balalarım, mən sizin tacir aparan ananızam. Arvad uşaqları götürüb çadıra aparır. Bir xeyli dərdləşəndən sonra orada yatırlar. Sübh tezdən tacir gəlib görür ki, çadırda arvadının yanında iki cavan oğlan yatıb. Tez geri qayıdıb padşaha şikayət edir ki, sənin gecə göndərdiyin adamlar mənim arvadımın yanında yatıblar. Onlara cəza ver. Padşah onların üçünü də hüzuruna çağırır. Arvadla uşaqlar başlarına gələn qəzanı söyləyirlər. Padşah bu əhvalatı eşidən kimi yerindən qalxıb hər üçünü qucaqlayıb deyir. Mən həmin padşaham, sən mənim arvadım, bunlar da uşaqlarımdır. Padşah zülm eləməyəcəyinə əhd elədiyinə görə tacirə başqa cəza vermir, ancaq öz vilayətindən qovur. O gündən bir yerdə şad yaşayıb xoş ömür sürməyə başlayırlar.
Əziz balalar, çalışın, həmişə yaxşılıq edəsiniz. Əvəzini mütləq görəcəksiniz. Göydən üç alma düşdü. Biri bacadan baxanlara, biri nağılı söyləyənlərə, biri də nağıla qulaq asanlara. Onlar yedilər, içdilər, yerə keçdilər. Biz yedik, içdik, dövrə keçdik.